Dostlar, salam, hər vaxt xeyir olsun. Hər birinizi salamlayıram. Bu günləri bizim bayraq günümüzdür. Ötən gün zəfər günümüzü idi. Mən müəyyən səbəblərdən tədbirdə qatıla bilmədim rayonumuzda, səhətimlə bağlı. Mən yenə buradan nəzərcə çatdırmaq istəyirəm ki, bizim Rəsul qardaşımız var idi. Üç övlad atası, ağır durumda olan. Onun reseptini mən paylaşacağım. Kömək eləmək istəyən, dəstək olmaq istəyən dostlarımız buyurub dəstək ola bilərlər, köməkli eləyə bilərlər. Resept, yəni 500 manata qədərdir reseptin dəyəri. 3 övladı var, yəni biz həmrəyliyimizi, insanlığımızı nümayiş elətdirək. Xalq olaraq, millət olaraq hər zaman bir-birimizə dəstək olmuşuq. Rəsul qardaşımıza da dəstək olaq. Mütəmadi olaraq onun bizim dəyərli bir qardaşımız var, Elşən qardaşımız. Bir neçə dəfə ona böyük dəstəklər, köməklər eləyib. Yəni hal-hazırda da kömək eləyir. Digər bizim Qarabağ qazimiz var idi. Birinci Qarabağ müharibəsi qazisi Adil qardaşımız var idi. Ona da dəstək olurdu. Və indi hal-hazırda biz bu resepti alaq və Rəsula dəstək olaq ki, yaşasın. Yəni bir iki kurs müalicə alıb, səhhətin düzəlir. İnşallah Allahdan möcüzə gözləyək və xeyrin də özü görür, özü hiss eləyir. Mən bunu paylaşacağım, xahiş edirəm dostlar, kimin nəyə gücü çatır, kömək olaq, dəstək olaq, bu dərmanları alaq, Rəsul qardaşımız müalicəsini davam elətdirsin. Var olun.